Xəzər rayonunda baş verən dəhşətli qətl hadisəsi ilə bağlı bəzi məlumatlar əldə olunub. Məlumata görə 53 yaşlı Amin Xudaverdiyev hadisə vaxtı gecə saat 8 radələrində özünə məxsus Mərdəkan qəsəbəsindəki dəniz kənarı istirahət mərkəzinə gələrək gördüyünüz bu çardaqda əyləşib. Məlumata görə hadisəni törətməkdə şübhəli bilinən Ruhullah Abdullahzadə bir neçə dəqiqə sonra gələrək gördüyünüz bu istiqamətdən, arxa istiqamətdən ona 5 dəfə atəş açıb. Sonuncu ilə aldığı xəsarətlərdən hadisənin də dünyasını dəyişib. Əldə etdiyimiz məlumata görə hadisəni törətməkdə şübhəli bilinən 1993-cü il təvəllüdlü Ruhullah Abdullahzadənin atası Cavanşir Abdullayev ötən ilin noyabrında Amin Xudaverdiyevin qardaşı Pərviz tərəfindən qətlə yetirilib. Həmin vaxt yayılan xəbərlərə görə mərhum Cavanşir Abdullayev Pərvizin əmisinin qudası olub. Cavanşir Abdullayevin oğlu bir müddət əvvəl Pərvizin bacısını qaçırıb. Bu səbəbdən onların arasında münaqişə yaranıb. Elə bu zəmində 38 yaşlı kişi həmin oğlan atasını odlu silahdan atəş açaraq qətl yetirib. O, daha sonra könüllü şəkildə polisə təslim olub. Ötən gün baş verən qətlin də elə məhz qisas zəminində törədildiyi deyilir. Xatırladaq ki, avqustun 7-si saat 20 radələrində paytaxtın Xəzər rayon ərazisində 1972-ci il təvəllüdlü Amin Xudaverdiyevin qəsdən öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1993-cü il təvəllüdlü Ruhullah Abdullahzadənin Xəzər rayonunun Mərdəkan Çimərliyi ərazisində şəxsi münasibətlər zəminində Amin Xudaverdiyevi ov silahından atəş açaraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xəzər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Ruhullah Abdullahzadə cinayət işi üzrə şübhəli şəxs qismində tutulub.